Salam, sizi yeni bir videomdan salamlayıram. Bugünləri nənələrimizin, analarımızın sevə-sevə bişirdiyi ərişləri isti bişirəcəm. Bilmirəm, siz bişirirsinizmi? Mən çox sevirəm. Uşaqlar da sevirlər. Ona görə də tez-tez hazırlayıram. Elə axşama da, iftara da həm sulu yemək olsun deyən. Elə dedim ki, düzdür, deyirsiniz ki, xəmir yeməyidir, ağır yeməkdir, amma sulu olduğu üçün, rahat həzmə getdiyi üçün elə dedim ki, hazırlayım axşam iftarımıza. Bilirik ki, axşam iftara bir quru yeməyimiz olsa da belə yanında sulu yemək mütləq olmalıdır. Amma mən də sulu yemək çox sevmədiyim üçün belə ancaq ya mərci supu, ya lovya supu, ya da ki, ərişləri isti tez-tez edirəm. Ona görə də elə dedim çəkim, sizlərlə də paylaşım, bir vlog olar. Düzdür, keçən dəfəki bir vlogum, o birisi videomda olmuşdu. Deyirsiniz ki, nə qədər tez-tez bişirirsən. Amma bu təzə kanalımda yəni olmamışdı. Qaşıq xəngəli bişirmişəm, amma ərişləri isti bişirməmişəm. Dedim, həm də bir çəkərəm, bir vlog halında paylaşaram. Mən çox sevirəm. Elə də uşaqlar sevə-sevə də yeyirik. Bilmirəm indi sizlər necə, sizlər də yəni bişirirsinizmi? Düzdür, gənclərimiz, indiki gənclərimiz bişirməz, yəni cavan gənclərimiz. Düzdür, deyirsiniz ki, sən özün də cavansan. Mən amma həmişə nənəm bişirərdi, sonra da anam bişirirdi. Mən həmişə xoşum gəlirdi. Düzdür, əvvəllikli istini çox sevmirəm. Amma bu ərişləri istini çox sevirəm. Tez-tez də hazırlayıram. Adi uşaqlar belə biraz dəymələrə düşərsə də, nasazlayarlarsa da tez hazırlayıram ki, isti-isti, qaynar-qaynar yəni içsinlər. Elə də özüm çox hazırlayıram. Sevirəm. Ona görə də tez-tez hazırlayıram. Mən xəmirini adi, yəni xəncəl xəmiri hazırlamışam. İçərisinə bir ədəd yumurta vurdum ki, yəni axmasın. Mən həmişə elə görmüşəm. Bəzən deyirlər ki, yox, yumurta vurmuruq, yəni xəmir üçün. Amma mən hər zaman xəngələ də, istər yayma, istər gürcü, istər də belə qaşıq xəngəl olsun və yaxud da ki, belə ərişdə kəsirəmsə də xəmirə mütləq yəni bir ədəd yumurta vururam. Bilmirəm, heç deyərəm ki, həmişə də vurmuşam, amma heç yumurtasız sınamamışam. Bəlkə də yumurtasız da yaxşı olur, amma hər zaman belə sınamışam, belə görmüşəm, belə də edirəm. Biraz kündəm dinləndi, yəni xəmirim dinləndi. Başlayım yayım. Qoyum biraz təpsin, yəni ocaqda təpitmirəm, sadəcə bir siniyə tökürəm, sinidə biraz təpir, ona kimi də mən yağ soğanımı hazırlayıb qoyacam, yəni bişməyə. Hər zaman tökürdüm içərisinə cavalı, amma bu dəfə əlimdə cavalı olmadığı üçün ya qara gavalı vururdum, yəni turş məzə olmaq üçün, ya da ki sarı gavalı, amma indi əlimdə heç biri olmadığı üçün ona görə də vurmayacağım. Sadəcə, yəni ərişləri isti bişirəcəm. Amma onu da vuranda çox gözəl olur. Həm turş məzə olur, həm də adətən adam xəstələnəndə və yaxud da yağlı yemək yeyəndə, üstündən bunu içəndə, yəni biraz turşuluğunu, yəni yağlılığını almaq üçün alçanı vururlar ki, yağlılığını götürsün. Əlimdə olmadığı üçün eybi yoxdur, bu dəfə vurmadım. Amma hər zaman vururam, vurulanda daha yaxşı olur. Biz, yəni Qazaq Akstafa zonası olduğu üçün daha çox bunu daha tez-tez bişiririk. Yəni xəmir yeməkləri içərisində ən çox da bunu da tez-tez bişiririk. Amma bilmirəm, indi hər bölgənin özünə görə yeməyi var, özünə görə yəni xəmir yeməkləri var. Bizim də yəni biz o zona olduğumuz üçün daha çox bunu daha tez-tez bişiririk. Həm də ki uşaqlar da sevir. Özüm də sevirəm. Dediyim kimi heç bir supu sevmirəm.
Başqa supları sevmirəm, amma elə bilirəm ki, yəni bunu sup kimi içirəm. Həm axşam iftara sup olmaq üçün rahat, yəni evdə sup olmaq üçün, süfrədə sup olmaq üçün rahat şəkildə bunu hazırlayıram çəkinmədən. Elə özümüz də uşaqlar da sevirlər. Bəzən baxıram ki, mən maş atmışam, amma qaragöz lobya da atırlar, amma mən sadəcə maş atmışam. Yəni istəsəniz qaragöz lobya da ata bilərsiniz, istəsəniz də sadəcə maşdan da istifadə edə bilərsiniz. Yəni dediyim kimi zövqlər müxtəlifdir. Mən videonu çəkib öyrətmək məqsədi ilə çəkmirəm. Sadəcə axşam yeməyimizə, iftarımıza bir yemək olsun deyən, həm də dedim bir vlog olsun deyən çəkdim, çəkib səsimi yazdırıb paylaşacağam. Yəni bir fikir olaraq da elə sadəcə fikrimi çatdırdım. Yenə deyirəm, öyrətmək üçün çəkmirəm. Çünki mənim kanalım hansısa bir yəni yeməyi öyrətmək üçün çəkilən bir kanal deyil. Sadəcə bir vlog olaraq kanalımda istədim ki, bu yeməkdən də olsun. Çalışdığım qədərində yəni belə deyim, nənələrimizdən, analarımızdan qalan yeməkləri çalışdığım qədər istəyirəm ki, kanalımda çəkim, paylaşım. Yəni sevə-sevə, bilmirəm, bəlkə də deyirsiniz ki, köhnə fikirlidir ona görə. Yox, bəlkə də mən nənə yanında böyümüşəm. Yəni anam hər zaman hazırlayıb deyən, ona görə belə yeməkləri daha çox hazırlayıram. Amma istəyirəm ki, hazırlayım, uşaqlarım da yesin, uşaqlarım da yəni o yeməkləri unutmasın. Yəni yesinlər, tanısınlar, xatırlasınlar ki, belə bir yemək var. Ona görə də hər zaman tez-tez də belə bişirirəm. Gördüyünüz kimi mən yaydım. Yaxşı unlayanda qızlar, yəni yapışmır. Unlu yaxşı edəndə yaxşı olur. Mən uzun-uzun etmədim, çox uzun etmədim. Yəni istəsəm onu lap uzun-uzun da edərdim, amma uzun-uzun etmədim. Yəni supda çox da elə uzun sevmirəm. Amma mən belə deyim, ərişdəli aşı da çox sevirəm. Onda uzun-uzun kəsirəm. Uzun-uzun da qovururam. Quruduram və qovururam. Aşda da xoşum gəlir o ərişdəni uzun-uzun olmağı. Ərişdəli aşı çox sevirəm. Bir dəfə də kanalımda sizlərlə də elə bir dəfə sizlərlə ərişdəli aş da bişirərik. Yəni bir kanalımda bir videoda olar. Həm də sevirəm. Bir dəfə bişirmişəm. Uşaqlar da seviblər. Amma mən satın almanı sevmirəm. Satın almada elə bil ki, evdə hazırlanan kimi olmur. Düzdür, deyirsiniz ki, belə vaxt aparan bir şeydir. Hər yer un olacaq, hər yer yəni bulaşacaq. Ev eşik yəni bulaşır. Amma ev eşik bulaşsa da bilirik ki, öz əlimizdən hazırlanıb çox dadlı olur. O satın alma adi görürsünüzmü? Bilmirəm, heç siz o dadı hiss etmisinizmi? Evdə bişən xəngəllə, yayma xəngəllə marketdən alınan xəngəllərin dadında çox fərq var. Bəlkə də mən səhv edirəm. Bəlkə də mənim ağız dadıma görə fərqlidir, amma mən heç vaxt sevmirəm marketlərdən alınan yəni xəngəlləri. Adi gürcü xəngəlini belə onu sevmirəm. Evdə hazırladığımız qədərində deyil. Evdə hazırladığımız dadı vermir. Ona görə də çalışdığım qədər evdə hazırlayıram. Dediyim kimi bir dəfə ərişdə almışam marketdən bu vaxta qədər, bir dəfə də yəni xəngəl üçün, yarpaq xəngəli üçün. O da üstünüzə sağlıq. Biraz nasazlamışdım. Özüm heç nə hazırlaya bilmirdim. Yəni yoldaşım alıb gətirmişdi. Elə götürdüm, suya tökdüm, yağ soğan elədim. Amma dediyim kimi evdə hazırladığımın dadını vermədi. Bəlkə də biraz nasaz idim, o dadı almırdım ona görə. Amma mənə elə gəlir ki, yəni yaxşı olmaz. Evdə özümüz hazırlasaq daha yaxşı olar. Bir də market yox, harsa bir un məlumatları satılan yerlərdə də deyirlər ki, bəzən evlərdə də hazırlayıb qoyurlar. Onlar bəlkə də yaxşı olar. Ona bir söz deyə bilmərəm. Bəlkə də onlar yaxşı olar dadı. Amma belə halda
marketlərdən alınma heç sevmirəm. Yəni xoşum gəlmir. Çalışdığım qədər özüm evdə hazırlayıram. Deyirsiniz ki, nə qədər siz xəmir yeməklərinə üstünlük verirsiniz. Sevirəm. Uşaqlar da sevir xəmir yeməklərini. Özüm də sevirəm. Düzdür. Adamı kökəldir, adamı məsələn şişkinlik verir, biraz narahatçılıq edir, mədəyə ziyanlı bir şeylərdir. Amma deyim ki, hər dəqiqə etmirəm də, yəni ki, axşama salmıram, yəni günün salda eləyirəm. Yəni bacardığım qədər axşama salmıram. Axşam bilirik ki, xəmir yeməkləri ağırlıq verir, narahatçılıq verir mədəyə. Ona görə də bəzən günüzlər hazırlayıram. Yəni günorta yeməklərimiz, yəni yeməyimizdə onu yeyirik. Axşama başqa yemək hazırlayıram, yüngül. Belə ərişdələrimi də kəsdim. Unu da bol edəndə yaxşı olur, yəni yapışmır. Unu bol olanda yaxşı olur, yapışmır. Bəzən görürəm unu az olur, onda tez yapışır. Quruyanda da unlu halında quruyanda da qorxmayın. Sonra belə əlinizdən yəni çırpanda un onsuz da tökülür, qabda qalır. Yəni deyirsiniz ki, unlu olur, yeməyə də un həlim salır, çox olur. Yox, onsuz da quruyur, qabın altında qalır. Yəni unu da üzərini götürürsüz, un altında qalır. Yəni heç də həlim o qədər də həlim salmır. Amma əslində xəngələ yəni həlim salanda daha yaxşı olur, daha dadlı olur. Gördüyünüz kimi mən kəsdim, doğradım, siniyə qoydum. Qoyum ona kimi də o birisi gündəmi hazırlayım, başlayım. Yağ soğanımı hazırlayıb, biraz da bu təpsin, biraz qurusun, belə deyim, qurusun. Mən bunu yəni ocaqda təpitmirəm, sadəcə biraz qurusun. Quruyandan sonra başlayıram. Yəni yağ soğanımı hazırlayıb töküm. Elə də maşımı da tökərəm içərisinə. Bir yəni tez bazar hazırlayarıq. Gördüyünüz kimi yağımı tökürəm. Yəni çox yağlı istəmirəm qızlar. Axşam vaxtıdır. İftarda da istər-istəməz adam bir iftarını açanda yağlı yemək də istəmir. Biraz yüngül yeməklər istəyir. Ona görə də çox yağlı etmirəm. Normal yağlılığında edirəm. Soğanları da xırda-xırda doğrayacağım. Xırda-xırda kub lap xırda edirəm ki, yəni bizim uşaqlar bildiyiniz kimi, yəni soğanı sevmirlər yeməkdə. Ona görə də yəni xırda-xırda edəcəm. Bilmirəm, buradan bəlkə də böyük görsənir. Amma yəni xırda doğramışam. Yaxşı da qovururam ki, yağda, soğanda soğan çası ölsün. Qoymuram soğan diri qalmağa. Çünki xəmir elə bir şeydir ki, tez tökürsən, tez götürürsən. Yəni qaynamağa çox elə də yəni qaynamır. Yəni belə deyim, ət yeməklərində görürük ki, yəni soğan qaynayır, ölür. Yəni ət qaynadıqca soğan ölür. Amma burada gördüyümüz kimi, yəni xəmiri tez töküb, tez də götürürük. Ona görə də soğanı çox xırda-xırda doğrayıram. Yağda soğanlı da çox öldürürəm ki, yəni yağ soğanlığı çox bilinməsin. Həm uşaqlar sevmir, həm də yəni soğanca çox yağda görsələrdə çox sevmirəm. Ona görə də xırda-xırda doğrayacağım. Yağda, soğanda da çox öldürəcəm. Bilmirəm, sizlər də xəmir yeməklərini çoxmu bişirirsiniz? Yəni tez-tez mi edirsiniz? Sulu yeməkləri necə? Bu iftar vaxtlarında sulu yeməklərə üstünlük verirsinizmi? Yəni bildiyiniz kimi hər gündə olmasa, gün aşırı da belə sulu yemək yesək daha yaxşı olar. Çünki adi mən bir günləri 1-2 gün sulu yemək yemədim bu oruçluq müddətində. Mədəmə biraz narahatçılıq verdi, mədəmi narahat etdi. Demək olar ki, gün ərzində, gün boyu mənim mədəm narahat oldu. Yəni səhəri günü oruç tutanda narahatçılıq verdi. Ona görə belə qərara gəldim ki, sulu yeməklərə daha çox üstünlük verim, nəinki quru yeməkləri. Yağ soğanını tökdüm, tam qovrulsun, qızarmağa qoymuram, tam qovrulsun. Qovrulandan sonra
yəni suyunu tökəcəm, maşını tökəcəm, su qaynasın, rahat qaynasın, soğançası da ölsün. Ondan sonra xəmiri tökəcəm. Çünki xəmir tez götürəcəm. Ona görə də soğançanı öldürmək istəyirəm. Yəni qovurulsun, tam suda bişsin. Maşa da tökmüşəm. Mən bu qədər götürmüşəm. Bizim uşaqlar bu yeməyin içərisində maşı daha çox sevirlər. Ona görə də maşı daha çox etmişəm. İstəsəniz siz artırıb, istəsəniz azalda bilərsiniz. Belə qızlar, oruçluq vaxtıdır. Hər birinizin yəni orucunuzu Allah qəbul etsin. Etdiyiniz duaları, etdiyiniz niyyətləri Allah qəbul etsin hər birinizin. Sizə Allahın dərgahında, Allahın sevimli bəndələrindən olasınız. Hər biriniz tutduğunuz oruçları Allah qəbul etsin inşallah. İçərisində də mən Allah hər birimizin günahlarından keçsin inşallah. Belə deyim, günahsız heç bir insan yoxdur. Hər birimizin günahımız var. Günahlarımızdan Allah keçsin. Yəni bu ay elə bir gözəl aydayıq ki, 11 ayın sultanı, yəni Ramazan ayındayıq. Çalışaq ki dinimiz, imanımız düzgün olsun. Yəni dinimizi, imanımızı daha da artıraq. Gözəl aydayıq. Tək bu ayı yox. Ümumiyyətcə 12 ayın 12'sini də belə deyim, yəni en azından dürüst olaq, düzgün olaq, dinimizə qulluq edək, yəni Allahın sevimli bəndələrindən olaq. İnşallah hər birimizə o gözəl, yəni Allahın sevimli bəndələri olmağı qismət etsin inşallah. Düzdür, günahsız heç bir insan yoxdur. Allah günahlarımızdan keçsin. Allah günahlarımızı bağışlasın, sevimli bəndələrindən etsin inşallah. Belə deyərəm, hər birimizə irəliləyən aylarda, günlərdə, aylarda yox, irəliləyən günlərdə Allah bizə gözəl səbrimizi versin ki, yəni rahat tutaq, can sağlığı versin, sağlamlığımız yerində olsa orucumuzu da rahat tuta bilərik. Allah bizə o istəyi, o yəni ürəyimizdə o sevgini bizə hər zaman versin, sevgimizi əlimizdən almasın, şeytanın hiləsinə uymağı bizə nəsib etməsin. Biz də sevə-sevə orucumuzu tutaq. Allah bizim də orucumuzu qəbul etsin inşallah. Gördüyünüz kimi tökdüm, qaynasın. Biraz qaynayan kimi götürdüm. Yəni bildiyimiz kimi çox bişməyə ehtiyac yoxdur. Xamır tez bişir. Mən bişirdim qızlar. Göz haqqınızı halal edin. Servis edib uşaqlar da yesin, oruçlarını açsın. Biz süfrəmizi açım, oruçlarını da açsın uşaqlar. Belə sağ olun, Allah amanında qalın. Növbəti videolarımda görüşənə qədər kanalıma abunə olmağı, like atmağı hər birinizdən gözləyirəm. Gözəl izləyicilərim, baxıram, baxış sayı yəni artıqdır, amma like atmağı, yorum yazmağı yəni etmirsiniz. Mən də sizdən o yorumu, o like gözləyirəm. Mənim də əziyyətimə dəyər verməyinizi sizdən xahiş edirəm ki, yəni mənim də əziyyətimə dəyər verəsiniz. Sağ olun. Növbəti videolarımda görüşənə qədər yenə deyirəm, Allah amanında qalın. Allahın sevimli bəndələrindən olasınız inşallah. Hər birinizdən dəstəyimi gözləyirəm əziz izləyicilərim.